Bərdədə Sovet dövründə əkilən Eldar Şam ağacları quruyur. Bu proses rayon mərkəzi xəstəxanasının həyətində müşahidə olunur. Quruyan ağacların bir neçəsi aşıb. Ağacların quruma səbəbi hələlik bəlli deyil. Aldığım məlumatlara görə sırf müharibə dövründən sonra müşahidə olunub və eyni növ ağaclardır. Maraqlıdır ki, bəli, Eldar Şamı, çünki digər küknar və yaxud da digər tipdə olan şamlarda belə bir hadisə müşahidə olunmayıb. Hal-hazırda bu ərazi icra hakimiyyətinin balansında olduğu üçün Ekologiya və Sərvətlər Nazirliyinə bizim göndərdiyimiz məktuba birbaşa həmin idarənin müraciət eləməsi tövsiyə olunmuşdu və bunun üzərinə də icra hakimiyyətinə müraciət olunmuşdu. Xəstəxananın direktoru Vüsal Məmmədovun sözlərinə görə yaranmış vəziyyətlə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinə rəsmi məlumat verilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin bölgədəki regional idarəsi ilə əlaqə saxladığı Nur müəllimlə onun verdiyi məlumata görə sənədlərimiz hal-hazırda Bakıda ekspertiza bölməsindədir. Ən qısa zamanda oradan rəy alınan kimi bu ağacların kəsilməsi prosesi, yəni ləğv olunub yerinə yenilərinin əkilməsini icra edəcəyik. Yaranmış vəziyyət isə təhlükə mənbəyinə çevrilib. Küləkli havada qurumuş ağaclar yerə aşır. Bu isə ətrafda olan insanlar, avtomobillər və tikililər üçün təhlükə yaradır. Hava şəraiti qeyri-sabit olacağı şəkildə həm istər həyətdə olan personalın hərəkətində, istər maşınların hərəkətində mümkün qədər qorunma mühafizə tədbirlərini eləməyə çalışırıq ki, bunlardan qaçmış olaq. Məsələ ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, aparılan araşdırma zamanı orada 162 ədəd ağacın quruması müəyyən edilib və buna səbəb zərərvericilərin sirayətlənməsi ilə bağlıdır. Qurumdan o da bildirildi ki, quruyan ağaclar yaxın günlərdə ərazidən götürülərək yerində yeni yerli şəraitə uyğun ağaclar əkiləcək.